kardeşler, firkamızın rehberliği altında halise yerlerini ve halk düşmanlarının yerlerini kentlilerin arasında tahsim edip onların eline silah vererek aldığınız toprağı ve azadlıktan müdafiye etmelisizdir. Şimdi sizin boynunuzda büyük vazife durur. O aldığınız toprakları saklamak ve aldığınız azadlıktan müdafiye etmek. Şimdi bütün İran kentlileri, Azerbaycan kentlilerinin aldığı topraktan ilham alıp ayağa kalkmış, teken yemiştir. Mürteciler bu hareketten gazeplenir ve o azadlığı boğma üstünde İran'da büyük mübarize başlamıştır. Azerbaycan kentlisi bu mübarizenin pişahengi olup kabağda gideni olacak. Yaşasın Azerbaycan kentlisinin azadlık yolunda apardığı mübarize. Azerbaycan'ın üzerinde, Azerbaycan Cumhuriyeti'nde bu 22 il içində mən çox çıxış eləmişəm, xaricdə də bir oldu. Amma mən əsas çıxışımı ömür olsa güneyə saxlamışam. Farsları mən yaxşı tanıyıram, İran adına mən yerdə yaxşı tanıyıram. Toprağı da, dağları da, insanları da və siyasəti yürüdənləri də. Onları biz bir-birimizi yaxşı tanıyırıq. Zindanlardan, dağlardan, universitetlərdən. Necə siz burada bu Qafqazdakiləri, Rusiyadakiləri tanıyırsınız? Onları mən yaxşı tanıyıram. Biz yaxşı bir savaş aparmışıq və geniş bir savaşa yaxınlaşırıq. Və onların dilini biz yaxşı bilirik. Onların qafasında nə keçir, hansı həbisliklərə əl atırlar, necə bir gün başınızı şir başını oxşadırlar, sabah hansı ifadələrdə bulunurlar. Və Azərbaycana cahi Quranla gəlirlər, cahtırla gəlirlər və ya o gəlir Azərbaycana çantı ilə gəlir. Özdə dolar, euro. Biladi, aha Erdar, aha götürürüz. Olmaz. Bana, ya dolardı. Deyo düşü de burada. Euro de. Oldu da. Gelirler puluna. Ve eşleyirler de. Bu 22 yılda pulda getirirler. Casusda gönderirler. Adamı bedenam edirler. Ne kadar lazımdı? Hele de alırlar. Ve o tarafta. Ama İşkence edirlər, zindana salırlar, işindən çıxardırlar, evini əlindən alırlar, kızına təcavüz edirlər, arvadını abırsız edirlər, din adına, İslam adına surğan alıblar, işləri görürlər. Və belə bir halda biz o savaşa dərin hazırlaşmalıyıq. Mən özümü ona hazırlaşıram. Bir dəfə bir tədbir olmuşdu Londra'da, Londonda. Bizim soydaşlarımız oraya getmişdilər. Farsları görəndə orada biri çıxıb, bura asmışam onu kasete. Deyir ki, indi isə filan təşkilatın, onun adını aparımda da, dünya Azərbaycanlılar, nə? Parça deyir, gülər gülər, ələ salır. Kongresi, onun təmsilcisi bizdən gedən adam qorxur, qarnı yağlayır, çıxır çölə. Farsın üzünə, mən Türkəm deməkdən. Mən Azərbaycanlıyam, mən Türkəm. Gəlmişəm burada sözümü deyəm. Və rəhmətlik Fərzanənin yasında Farslar və bizimkilər məni 17 il baybut edəndən sonra bir-birimizi yaslanıyırıq. 17 il. Dedim, o məclisə gedəcəyəm. Orada Fərzanə rəhmətə gedim. Soruşdular, hamı danışdı. Çoxu farsça konuşdular, danışdılar. Məndən soruşdular, çıxış edəcəksən. Orada olan mənim keçmiş partizan, fədai, qeyri-fədai dostlarım vardı. Farslılar. Hamısı gəlib məni qucaqlayırdılar. 20 ildən sonra məni görürdülər, 30 ildən sonra. Ay əjdər yoldaş, terminə baxın. Yəni, əjdər komünist yoldaş, əjdə gördüm, bunlar məni oxşayırlar, amma yalan deyirlər. Bunlar bilirlər mən milliyyətçiyəm, saytları, radioları, televizyonları. Gördüm, məni pis günlə qoyublar, gələ, bunlar istəyirlər, mənə bir dinlə deyirlər, yox, sən yaxşı olasın, səndən milliyyətçi olmaz, səndən türkçi olmaz, sən pan türkdürsən. Gördüm, pis vəziyyətdə qoydular, dedim, sıxış edəcəyəm, bir dəyəqə yarım kürcə, bir dəyəqə yarım farsa, farsızlarını yaxşı bilirlər. Elə mikrofonu alacaq, dedim ki, gözəl hanımlar, ağalar, bəylər, bir şey istə deməliyəm, mən pasportumu dəyişmişəm. Mən İran adlanan yer tanımıram. Mən Türkəm, mən nasionalistəm. Nasionalist deyəndə Avropada da yaxşı baxımda. Axı özləriniz işləri görüblər. Millət kimin əyağa durub, millət dövləti yaradıblar, ulus dövləti yaradıb Avropalılar. İndi deyirlər ki, mən deyirsən ki, nasionalist deyəndə ki, vay Hitler gələr, Mussolini gələr. Bizim Hitler neyi nədir? Bu deyil, armanı topuna da vırırsan, dağılır, büyünlə pırları qoyub altına, oturur deyil. Hitler neyi nədir? Hesabını insan edin. Və yaxud Mussolini. Gedin görün, ağay Berlusconi girir bir dənə muzeyə, orada deyir ki, bu Mussolini'nin heç büstünü da
qaldır, qoyma onu arxaya, çəkin biraz qabaqlı. Dünya belə ki, dövlətlərin quru oturublar. Deyəndə nasionalist mən təzəvvüldə saydırarda da görürəm. Götürüb yazırlar farsça, tanınmış adamlar. Aha, bu Azərbaycan topuları durub ayağa deyirlər ki, nasionalistdir. Hətta Avropada, sən nə deyirsən Avropada? Avropada parlamana gedir gündə nasionalist milliyyəçi partiyalar girir. Avropaya siz baxın, hamısı gəlirlər bir gündə. 15%, 20%, baxın İspaniya, baxın İngiltərə. Və İran adlanan yerdə də, mən qayıdıb deyəndə də nasionalistəm, mən bir dostum var orada, zindanda olmuşum, dağlarda olmuşum, cibimizin pulunu bölgü, xanımı ilə də əyəqə yatmışım, hamılıqan bir balaca yerdə, bax deyilə. Bu bunu çəkdi, mənə dedi, işini gördün, ha, məni də evinə çağırma. Bugünkü hərəkatımız, Azərbaycanın güneyində hərəkat, Türk hərəkatıdır. 21 Azərdə şəhid olanlar Azərbaycan türləridir, 30 min. Nə bilim, İstalin gəldi, getdi, Mirzə Qarbağrov dedi, Amerikalılar, İngilislər, qavam, mavam, hamısı. Şəhid olan Azərbaycanlıdır. Kuzeyə gəlib öz məmləkətində sürgündə olan, təhqir olan Azərbaycan türküdür. Gedən Türkiyə, əgər Sarımi və dəstəsini qəbul eləməyə bilərsə, Türkiyə dövlətinin məzuratıdır. Amma bir də, biz Amerikalılarla savaşmırıq. Anti-emperialistin varız aparmırıq. Biz Yahudilərlə savaşmırıq. Mahmud Abbas götürdü, bəyanat çəldi, Köçəryana. Mən böyük Ermənistan arzusun deyə, həm bu Mahmud Abbasdır bu, Əbu Mazan, budur. Biz Azərbaycanın güneyində Fars şabrisminə qarşı Türk mücadiləsi, Türk savaşı yaparırıq. Azərbaycanın güneyi müstəqil olmalıdır. O millət qərar verib Azərbaycan bütövləşməlidir. Nə qüzey, nə güney kimsənin atasının malı deyil. Amerika gələr, bu hərəkdir 97-ci ildə Amerikada bir yetkinlə görüşürdük. Tərcüməsi də var. Azərbaycan söhbət danışanda dedim ki, siz bilirsiniz ki, siz Azərbaycanın güneyində şah-şah elədiniz. Dedi, elədik, biz vurduq. Tərcüməsi qaldı, dedim, mən ingilisə başa düşürəm. Bilirəm, nə deyir? Dedim, ancaq kabul edirsiniz ki, siz bunu bilirsiniz ki, siz vurursunuz. Dedi, ancaq indi mənafiyimiz başqadır. Və ya söylədim məzarlıqda. Deyirlər, Amerika istəmir. Bu yalan sözdür. Amerika qəşər bilir. Mənafiyyə yəndə uyğunsa, gedir günü hazırdır. Necə bu da bağlı İraqın qüzeyinə. İngilis istəmir, yalan sözdür. Türkiyə istəmir. Türkiyədə sabah yarın güney ayağa duranda kim durub cəsarət edəcək deyəcək ki, sən güneydəki türkü düşünmə. Düşünəcəklər. Kuzeydə istəmirlər. Kim istəmir? Millət istəyir, millət. Azərbaycanın güneyi kuzey istəyir. Bu millət istəyir. Siz bu millətin qoruna gəlsəniz. Hamı deyək olsun, bir şəhərin boş dəyiklərin. Hamısının boş adı olsun. Təşəkkür edəm.